hil ədviyyatının faydaları. Çoxumuz bişirdiyimiz şirniyyatlara hil ədviyyatını qatırıq. Hil zəncəfil fəsiləsindən olan çoxili bitki cinsidir. Gövdəsinin uzunluğu 4-5 metr, meyvəsinin uzunluğu 1-4 cm-dir. Qabığının rəngi sarımtıl yaşıl, toxumunun rəngi qırmızımtıl qəhvəyidir, iyi kəskin, dadı yandırıcıdır. Qurudulmuş meyvənin 20-53%-ni qabığı, 47-80%-ni isə toxumu təşkil edir. Hilin vətəni Hindistandır. Ancaq Hindistanla yanaşı Şrilankada, Çində, Afrikada və Amerikada da becərilir. Hilin istifadə edilən əsas hissəsi onun toxumudur. Ancaq toxumları qabığından ayrıldıqdan sonra tez ətrini itirdiyi üçün qabığı ilə bir yerdə yığılır. Hil toxumunun tərkibi faizlə aşağıdakı kimidir. Azotlu maddələr 11-15%, yağ 1-2%. Efir yağı 3-5%, karbohidratlar 35-60%, şəkər 0,5-0,8%, nişasta 30-50%, pentozanlar 4-7%, pektinli maddələr 5%, selluloza 11-19%. Üdülmüş toxumundan həm yeyinti, həm də tibbdə geniş istifadə olunur. Hil həm də zəfəran və vanildən sonra üçüncü ən qiymətli ədviyyatdır. Faydaları: antiseptik təsirə malikdir, iştahanı açır, həzmi asanlaşdırır, mədə və bağırsaqların fəaliyyətini nizamlayır, sidik qovucu və qaz qovucu təsirə malikdir, baş ağrısını aradan qaldırır, ağıza dad verir, ağız qoxusunu aradan qaldırır, ağ ciyəri təmizləyir, tüpürcək axınını sürətləndirir, xərçəngə qarşı faydalıdır, zökəmə və qirbə qarşı faydalıdır, ən yaxşı ağrı kəsicidir, yaddaşı möhkəmləndirir, böyrəkləri təmizləyir, yoxusuzluğu aradan qaldırır, sakitləşdirici təsirə malikdir, revmatizm ağrılarını aradan qaldırır, miqrenin müalicəsinə kömək edir.